Ona görə cəmiyyətdə olan problemlər, kadrlarla bağlı, məmur özbaşınalığı, buna daha dözülməz olmalıyıq. Biz hamımız, mən başda olmaqla, hamımız daha dözülməz olmalıyıq. Bizim cəmiyyətimiz gözəl cəmiyyətdir. Ölkədə işlər müsbət istiqamətdə gedir. Ölkəmiz dünya arenalarında görün nə qədər böyük uğurlara nail olubdur. Bax, dediyim xarici siyasətlə bağlı olan məsələlər hələ işlərin bir hissəsidir. İqtisadi inkişafla bağlı heç bir narahatlıq yoxdur. Etibar etdiyim kadrlar və bütün dövlət məmurları bu prinsiplər əsasında öz fəaliyyətini qurmalıdırlar. Və yenə də qayıdıram ictimai nəzarətə. Çünki bir çox mənim qərarlarımın bir çoxu məhz ictimai nəzarət nəticəsində verilibdir. Bunu indi ictimaiyyət bilmir. Amma yerlərdən gələn siqnallar yoxlanılır və qeyd etdiyim bu deməli uğursuz təyinatlarla bağlı siqnallar yerlərdən gəlir. Əgər yerlərdən siqnal gəlməsə, onda mən hardan biləcəm? Və onlar yoxlanılır bir neçə dəfə və bir neçə qurum tərəfindən, bir qurum yox, bir neçə qurum ki, burada şəxsi qərəzli olmasın. Ondan sonra bu öz təsdiqini tapanda artıq qərar qəbul edilir. Və bütün məmurlar onu bilməlidirlər. Vəzifəyə təyin etmək böyük etimaddır. Ancaq bu etimad əgər məmur tərəfindən durulmasa, onda sərəncam da çox özünü gözlətməyəcək.